Hoş gördük her birinizi. Bugünkü test izahımız kəmiyyət bildirən sözler, yəni quantifiers olacaq. Yəni bir-bir testlere baxaq. Birinci testimizdə, ümumiyyətlə bu testleri işlerken əsas nəyə diqqət edəcəksiniz? Bir, boşluqdan sonraya baxacaqsınız. Yəni boşluqdan sonra gələn ismin tək mi, cəm mi, yoxsa sayılmayan mı olduğuna baxacaqsınız. Çünki hər bir ismə görə müəyyən quantifierlar var. Təklərlə işlənə biləcək. Sayılmayan isimlərlə işlənə biləcək kəmiyyət bildirən sözlər, bir də cəm isimlərlə işlənə biləcək kəmiyyət bildirən sözlər vardır. People baxırıq ki, cəm isimdir və yadımıza düşür. Məsəl üçün, a little bilirik ki, sayılmayan isimlərlə işlənər. Little bilirik ki, yenə sayılmayan isimlərlə işlənər. A lot-un da mütləq yanında of olmalıdır. A lot-un yanında of varsa ardıca isim gəlir. Yoxdursa feildən sonra gəlir. Yəni, feildən sonra da işlənə bilir a lot. Bu zaman o zərf olur. Yəni, feilə aid olur. Çox deməkdir. Məsələn, I love you a lot. Mən səni çox sevirəm. Bu feilə aid olduğuna görə burada a lot istifadə edə bilərik. Amma a lot of deyiriksə, o sırf ismə aid olmalıdır və mütləq of-u da olmalıdır. Və isimdən əvvəl gəlməlidir. Okey, ona görə of yoxdur deyə bunu düz götürmürük. Burada baxırıq, deməli, qaldım B və C arasında. Əslində, hər ikisi də uyğundur. Çünki həm FU, həm FU cəm isimlərlə istifadə olunur. Demək ki, boşluqdan əvvələ baxmaq lazımdır. Boşluqdan əvvəl only gəlib. Only yalnız və yalnız FU ilə istifadə olunur. Only-dən sonra ya gələr FU cəm isimdirsə, sayılmayan isimdirsə a little, heç biri yoxdursa, əvəzinə some yaza bilərik. Çünki bilirik ki, some həm cəm isimdən istifadə olunur, həm də sayılmayan isimlərlə. Only-yə görə cavabımız olacaq FU. İkinci testə baxırıq. Yenə boşluqdan sonra cəm isim gəlir və boşluqdan əvvəl yenə only varsa, deməli cavab olacaq yenə FU. A lot-un yenə of-u yoxdur. A little sayılmayanla istifadə olunur. Little sayılmayan. Much da yenə çox deməkdir, sayılmayanlarla istifadə olunur. Üçüncüyə baxırıq. Boşluqdan sonra flower gəlib, yəni sayılmayan isim un. Bilirik ki, to sound olan isimlərin heç biri sayılmır. Və un da sayılmır. Və baxırıq. Many istifadə edə bilmərəm, çünki many cəmlərindən istifadə olunur. A lot of qalan hamısını saxlaya bilərəm. Okey. Baxırıq digər tərəfə. Söhbət undan getdiyinə görə artıq ikinci cümlədə burada un qeyd etməsəm belə, artıq mən bilirəm ki, söhbət undan gedir. Çünki deyir ki, was there flower in the sack? Kisədə un var. İndi baxaq görək nə qədər un nəzərdə tutur. Burada yenə only olduğuna görə və onu nəzərdə tutduğuna görə deməli sayılmayan isimlərlə istifadə etməliyik. A lot-un yenə of-u yoxdur, həm də ki düzgün deyil, olmaz, yaza bilmərik. Anı zaten çıxmışdıq. C-də FU cəm isimlərə istinad edir deyə olmaz. D-də yenə FU cəm isimlərə istinad edir deyə yenə olmaz. Y-də də yenə many cəm isimlərlə istifadə olunur, olmaz. Çünki söhbət undan gedir. Un da sayılmadığına görə cavab olacaq B variantı. Was there much flower in the sack? Now only a little. Bayaq da qeyd etdi ki, only özündən sonra ya a little, ya FU, ya da some istifadə olunur. Tələb edər, ona görə cavab olacaq B variantı. Üçüncü, dördüncüyə baxırıq. Problems yenə cəm isimdir. Little sayılmayanlarla istifadə olunur. A lot-un of-u yoxdur. Much sayılmayan olur. A little sayılmayan cavab olacaq D variantı. FU. FU biraz deməkdir və özündən sonra cəm isim tələb edir. Beşdə yenə questions cəm isimdir. Much sayılmayan isimlərlə olur. A lot-un of-u yoxdur. Little sayılmayan isimlərlə. A little sayılmayan isimlərlə cavab olacaq FU. Altıncı testə baxırıq. A few bunches of flowers. A few özündən sonra cəm isim tələb edir. Düzdür. A few özündən sonra cəm isim tələb edir. Burada love yox, loves olmalıdır. Ona görə səhvdir. Many özündən sonra cəm isim tələb edir. Amma furniture sayılmayan isimdir. Olmaz. Many özündən sonra cəm isim tələb edir. Düzdür. Cavab 1-4 olacaq. 7-yə baxırıq. Boşluqdan sonra sayılmayan isim gəlibdir. Many cəmlərlə olur. A lot-un of-u yoxdur. Few cəm isimlərlə olur. A few cəm isimlərlə olur. Cavab olacaq much. 8-ci testə baxırıq. Information sayılmayan isimdir. A few və few cəm isimlərlə istifadə olunur. Many cəmlə istifadə olunur. A lot-un of-u yoxdur. Cavab much olacaq. 9-a baxırıq. Boşluqdan sonra yenə sayılmayan isim gəlib. Many cəmlərlə olur. A lot-un of-u yoxdur. Few cəmlərlə olur. A few cəmlərlə olur. Amma a lot of həm cəm, həm sayılmayan isimlərlə istifadə oluna bilir. Ona görə cavab D-dir. 10-cu testə baxırıq.
salt and pepper. Her ikisi de sayılmayan isimdir. A few cemlerle olur. Many cemlerle olur. A lot of'u yoxdur. Yenə cavab olacaq a lot of. 11-ci testimizə baxaq. Time bilirik ki, sayılmayan isimdir. Vaxt deməkdir. Burada a few cemlərlə, many cem, few cem, a lot of'u yoxdur deyə səhvdir. Enough isə kifayət qədər deməkdir. Və enough-dan sonra həm sayılmayan isim gələ bilər, həm cəm isim gələ bilər, ona görə cavab yedir. 12-də boşluqdan sonra sayılmayan isim gəlibdir. Few cəm olur, many cəm, a few cəm, a lot-un of-u yoxdur. Yenə cavab olacaq, enough, kifayət qədər. Yenə boşluqdan sonra sayılmayan isim var. Much sayılmayan isimlərlə istifadə olunur. Many cəmlərlə, a few cəmlərlə, enough sayılmayanlarla. Cavab 1-4. 14-cü testə baxırıq. Days cəm isimdir. Much sayılmayan isimlərlə olur. A lot-un of-u yoxdur, səhvdir. A little sayılmayanlarla olur. Həm a few ola bilər, həm də few. Deməli, boşluqdan əvvələ baxmalıyıq. Ya boşluqdan əvvələ baxırıq, ya da tərcüməyə baxırıq. Burada boşluqdan əvvələ baxıram ki, only var və mən bilirəm ki, only-dən sonra ya olar a few, ya olar a little, ya olar some. A few ona görə olmalıdır, yəni few olmaz, cavab ya olacaq. 15-ə baxırıq, boşluqdan sonra sayılmayan isim var. Sayılmayan isimlərlə demişik ki, olar a little, little və much. Few olmaz, a few olmaz. Cavab ya D olacaq, ya A olacaq. Burada only olduğuna görə yenə a little olacaq. Çünki only much deyə bir şey yoxdur. İkinci tərəfdə də not much olacaq. Çünki yenə söhbət dozdan gedir deyə sayılmayan isimlərlə də much istifadə olunur deyə cavab A-dır. 16-da few-dan sonra dedik cəm isim gəlir. Story yox, stories olmalıydı. Maçdan sonra sayılmayan isim gəlir. Baxın, iki dənə isim yanaşı gəlib. Burada söhbət dəmirdən yox, dəmir qutusundan gedir. Yəni, dəmir qutusu cəm isimdir deyə biz bunu götürə bilməliyik. Çünki maç sayılmayan isimlərlə istifadə olunur. Maç iron demir, maç iron boxes deyir. Buradakı iron sifət rolunda çıxış edir. Ona görə maçla boxes uzlaşmır deyə səhvdir. Efirdən sonra cəm isim gəlir. Baxın, rings. Yenə ortadakı ilə yox, sonuncu sözlə uzlaşıb düzdür. A lot of concerts. Söhbət xeyirxahlıqdan yox, xeyirxahlıq konsertindən gedir. Yenə deyirəm, iki və ya daha artıq isim yanaşı gəlirsə, həmişə söhbət sonuncu isimdən gedir. Bu da düzdür. Many-dən sonra cəm olmalıydı. Yəni, burada polis bizə lazım deyil. Burada stations olmalıydı. Cavab olacaq 3 və 4 A variant. 17-yə baxırıq. Sugar sayılmayan isimdir. Many cəmlərlə olur, few cəmlərlə olur. Cavab olacaq 3 və 4. Yəni Y variantı. 18-ə baxırıq. Much time deyir sayılmayan isimdir və just var. Only və just bir-birinə bərabərdir. Necə ki dedik ki, only-dən sonra a few, a little və yaxud da some olursa, just da eyni formadadır. Və söhbət time-dan getdiyinə görə sayılmayan isim olmalıdır və olacaq just a little. Many zaten olmaz, çünki cəm isimlərdə olar, söhbət time vaxtdan gedir, few cəmlərlə olur, a few cəmlərlə olur, just-dan sonra da a lot of olmaz, cavab olacaq B variantı. Daha sonra, I am in a hurry, so I don't have time, yenə time sayılmayan isimdir. A few cəmlərlə, many cəm, few cəm, a lot-un of-u yoxdur, cavab A olacaq. 20-yə baxaq. Questions cəm isimdir. Much sayılmayan isimlər olur. A little sayılmayan, little sayılmayan. A lot-un of-u yoxdur. Cavab C. Old buildings cəm isimdir. Few ola bilər. A lot of ola bilər. İkisini də saxlayıram. A little cəm sayılmayan isimlərlə olur. A lot-un of-u yoxdur. Much sayılmayanlı olur. Deməli, bizdən tərcümə istəyir. Ümumiyyətlə, few yadınızda saxlayın ki, no-ya bərabərdir. Yox dərəcəsində deməkdir. Demək olar ki, heç yoxdur. Deyir ki, şəhər qədimdir. Və orada çoxlu qədim binalar var. Təbii ki, qədim şəhərdirsə, qədim binalar çox olar. Cavab B-dir. Amma few-da deyir, qədim binalar yoxdur. 22-də sugar sayılmayan isimdir. A few cəmlərlə olur, many cəmlərlə olur. A lot-un of-u yoxdur, few cəmlərlə olur. Cavab B-dir. Tourist cəm isimdir. Much sayılmayanlı olur, little sayılmayan, a lot sayılmayan. Yenə, daha doğrusu of olmalıdır burada. Yenə only varsa, deməli, a few olacaq, few ola bilməz. 24-də baxıram, many sayılmayan isimdir və sayılmayan isim olduğuna görə many olmaz, few olmaz, a few olmaz, a lot-un of-u yoxdur. Cavab olacaq A variantı.
Burada isə özümüzü seçirik. Variantlardan many information olmaz. Çünki many cəmlərindən işlənir, amma information sayılmır. Much information ola bilər. Çünki much sayılmayanla istifadə olunur. A few cəmlərlə olur. A lotun of yoxdur deyə belə bir ifadə səhvdir. Information da sayılmır deyə qarşısında an olmaz. Çünki demişik ki, sayılmayan isimlər an article qəbul etməz. An article birə bərabərdir və mən saymadığıma görə necə ona bir deyə bilərəm? Ona görə olmaz. 26-da luggage sayılmayan isimdir, yük deməkdir. Little ola bilər, sayılmayan isimlərlə istifadə olunur. A few jam, many jam, few jam. A lotun da of yoxdur, cavabı olacaq. 27-də söhbət honey-dən, yəni baldan gedir. Many olmaz, çünki many cəmlərlə istifadə olunur. Few jam-də, a few jam-də, a little ola bilər. Saxlayırıq bunu, amma only a little. Yəni, burada bir A-S olmalıydı. Ona görə A səhvdə cavab sedir. 28-də friends cəm isimdir. Much olmaz sayılmayanlarla, little olmaz sayılmayanlarla. A lotun of-u yoxdur. Much yenə sayılmayanlarla cavab many olacaq. What a sayılmayan isimdir. A lot of ola bilər. Çünki a lot of həm cəm, həm sayılmayanla olur. Many cəm olur, ona görə olmaz. A few cəm də olmaz. A lotun of-u yoxdur. Few da cəm də olmaz. Cavab A olacaq. 30-cu testə baxırıq. What a sayılmayan isimdir. Few olmaz sayılmayanlarla, cəmlərlə olur. A few cəmlərlə olur. Many cəmlərlə olur. A lotun of-u yoxdur. Cavab E olacaq. What a sayılmayan isimdir. Few jam, a few jam, many jam. A lotun of-u yoxdur. Cavab C olacaq. What a sayılmayan isimdir. Much ola bilər. Sayılmayan isimlərlə, many jamlərlə olur. Few jamlərlə olur. Little düzdü. 1, 4 olacaq. 33-də money sayılmayan isimdir. Much düzdü. Many olmaz. A few olmaz. Çünki bunlar cəmlərlə olur. Cavab 1, 4 olacaq. C variantı. 34-də interesting articles cəmdədir. Many ola bilər, too much sayılmayan isimlərlə, much sayılmayan, a lotun of-u yoxdur, a little sayılmayanlarla olur, cavabadır. 35-də books cəmdir, a lot of-la olmalıdır, much sayılmayan isimdir, isimlərlə olur, many ola bilər, too much sayılmayan isimlərlə olur, a little sayılmayanlarla cavab C-dir. Interesting things cəmdədir. Many ola bilər, a little sayılmayanlarla, much sayılmayanlarla, a lotun of-u yoxdur. Only də dedi özündən sonra E qəbul edir. Only a few olmalıdır, only few ola bilməz, cavabadır. 37-də time sayılmayan isimdir, many cəmlərlə olur, few cəmdir, few cəmdir, a lotun of-u yoxdur, cavab B. Balconies cəm isimdir, no ola bilər, no hər şeylə istifadə oluna bilər, özündən sonra cəmdə qəbul edər, sayılmayan da təkdə. Amma birbaşa qəbul edir, yəni arasında nəsə ola bilməz, sadəcə sifət ola bilər. B-də much sayılmayan isimlərlə olur, very much sayılmayandı, a little sayılmayandı, not much da yenə sayılmayandı, cavab A olacaq. 39-da stops cəm isimdir, much sayılmayan, little sayılmayan, a little sayılmayan, a lotun of-u yoxdur, cavab B. Apples cəmdə a lotun of-u yoxdur, a little sayılmayandı, much sayılmayan, very a few deyilən bir şey ola bilməz. Yadınızda saxlayın ki, very, so, bir də, to-dan sonra heç vaxtı e, an gəlməz. Heç vaxtı gəlməz. Ona görə very e olmaz. Cavab a few-dur. 41-ə baxırıq. Good news sayılmayan isimdir. Demişik, sayılmayan isimlər rəqəmlə olmaz. An artikli ilə olmaz, many cəmlərlə olar, a few cəmlərlə olar, a lot of həm cəm, həm sayılmayandı deyə 700-dür. Time sayılmayan isimdir və burada zən var. Zən sifətin müqayisə dərəcəsində istifadə olunan bir göstəricidir, yəni dərəcə göstəricisidir. Zən olanda həmişə müqayisə dərəcəsi olur. Time sayılmayan isimdir deyə few olmaz, çünki cəmlərlə olur, fewer olmaz, o da cəmlərlə olur. Much adi dərəcədə olmaz, little adi dərəcədə olmaz, cavab less olacaq. Çünki less little-ın müqayisəsidir, yəni müqayisə dərəcəsidir. Ona görə olacaq cavab A variantı, deyir, daha azdır, müqayisə edir. 43-də time yenə sayılmayan isimdir. Many olmaz cəmlərlə olur, few cəmlərlə, a few cəmlərlə, a lotun of-u yoxdur, cavab A-dır. 44-də time sayılmayan isimdir, much ola bilər, few cəm olur, many cəm, very a few olmaz ümumiyyətlə, a-yə görə həm də very few cəmlərlə istifadə olunur, a lotun of-u yoxdur, cavab A-dır.
People cəm isimdir. Some ola bilər. Saxlayaq. Many ola bilər. Çünki o da cəmlərlə olur. Much olmaz. A little olmaz. Sayılmayanlarda elotun ofu yoxdur. İndi cavab D olacaq. Some ola bilməz. Çünki inkardan sonra heç vaxt some gələ bilməz. Birinci some gəlib, sonra inkar gələ bilər. Amma inkar üstə gəlir. Some olmaz. Və some gəlib inkar gələrsə artıq orada mənası olar bəzi. Ona görə deməli cavab olacaq D variantı. 46-da baxaq. Mistake tək isimdir. A few cəmlərlə olar, yəni mistakes olmalıydı. A lot of-da da yenə mistakes olmalıydı. Not many yenə mistakes olmalıydı. Not few yenə mistakes olmalıydı. Çünki bunlar cəmlərlə olur. Amma mistake tək isimdir. Amma no həm tək, həm cəm, həm də sayılmayan isimlərlə istifadə oluna bilər. 47-də what a sayılmayan isimdir. Very few cəmdir, few cəmdir, a few cəmdir, many cəmdir. Cavab match olacaq. Furniture sayılmayan isimdir. A lot of-u yoxdur. Many cəmdir, only few cəmdir, few cəmdir. Cavab A-dır. 49-da peach trees cəmdir. Some ola bilər, çünki həm cəm, həm sayılmayanlar olur. Many də ola bilər. Very little yenə sayılmayan. A lot of-u yoxdur, much sayılmayan. Və yenə baxırıq, not var burada, inkar. Bayaq dedik ki, inkardan sonra some gəlməz. Cavab olacaq B variantı. 50-də money yenə sayılmayan isimdir və burada hansısa bir müqayisə göstəricisi yoxdur. Həm də fewer, elə few-nun müqayisəsidir. Yəni, yenə cəmlərlə istifadə olunur. Few da cəmdir, many də cəmdir, very few da cəmdir. Həm də olmaz yəni cəmlərlə, çünki burada money sayılmır. Cavab iyi olacaq. 51-də important information, information sayılmır deyə, an artikli olmaz sayılmayanlarla, few olmaz cəmlərlə istifadə olunur, few cəmlərlə istifadə olunur. Every də olmaz, çünki buradakı e zaten ismə aid olmalıdır, çünki artikl həmişə ismə aid olur, ismin bir göstəricisidir. Yəni, every important information olmaz, çünki information sayılmır deyə, artikl olmaz, cavabadır. 52-də, I wanted some more soup and mother gave me. Okey, söhbət supdan gedir. Yəni, sayılmayan isimdən gedir. Few cəmlərlə istifadə olunur. Many cəmlərlə, a few cəmlərlə. A little ola bilər. Only-dən sonra da e olmalıydı. Yəni, only, a little cavab şey olacaq. Cümlədə bir dənə isim varsa, yadınızda saxlayın ki, daha çox söhbət ondan gedir. Cavab olacaq C variantı. 53-ə baxaq. Burada səhv etmirəmsə, yəni, hansı sözdür bilmirəm. Mother hasn't bought... Orange, səhv etmirəmsə, orange today, cəmdədir deyə. Deməli, A olar, D olar, elotun ofu yoxdur. Nə olmaz, çünki burada da inkar var, burada da olmaz. Bir cümlədə iki inkar olmaz. Maç da sayılmayanlarla olur. Dedik ki, bayaq inkardan sonra sam gəlməz, ona görə cavab enidir. Çünki enin nə qaydası odur ki, eni birinci inkar olur, sonra gəlir. Yəni, inkarı görür, gəlir. 54-də milk sayılmayan isimdir, few cəmdir, a few cəmdir, many cəmdir, a lot of-u yoxdur, cavab dedi. 55-də page cəmdir, else-dən sonra heç vaxt isim gəlməz, yadınızda saxlayın. Others-dən sonra, ümumiyyətlə sonunda s olan heç nədən sonra isim gəlməz. Yenə də others-dən sonra da isim gəlməz. Another-nin tərkibində n var deyə özündən sonra sayılan tək isim gəlməlidir. Çünki another, an və azənin birləşməsindən əmrə gəlir və oradakı ən ismin təkliyinə istinad edir, ona görə səhvdir. Yəni, bundan sonra ancaq tək isim gəlir, ən azə page olsa düz olardı. Page cəmdir deyə olmaz, more ola bilər, çünki more many və much-ın müqayisəsidir. Həm more, həm most müqayisəsi və most üstünlüyü olduğuna görə dərəcəsi, yəni sifət dərəcəsi olduğuna görə mən many much çox deməkdir, many cəmlərlə istifadə olunur, much sayılmayanlarla. More daha çox deməkdir. The most isə ən çox deməkdir. Ona görə, yəni bunlar many more demək olduğuna görə, hər ikisi də həm cəmlərlə, həm sayılmayanlarla istifadə oluna bilər. 56-ya baxırıq. Many proposals söhbət isimdir də, yəni cümləmizin ismi budur. Proposals, yəni təkliflər deməkdir və cəm isimdir. Deməli, buna istinad edən bir şey yazmalıyıq burada, çünki cümlədə bir yeganə isim budur. Və quantifier da ismin göstəricisidir, ismin kəmiyyət bildirən sözlərdir. Biz ismə aid tapmalıyıq onu. Dedik ki, only-dən sonra few olmalıdır, ona görə səhvdir. A little sayılmayandır, much sayılmayandır, little sayılmayandır. Cavab few olacaq, çünki proposals cəmsimdir.
Burada time var, salmen isimdir. Deməli, many ola bilməz, few ola bilməz. Keçirik öbür tərəfə. Yeni söhbət time-dan gedir. And doesn't go out. Okay. Burada feildən gedir söhbət, gedə bilməz. Çölə, yəni feillə aid olan bir şey yazmalıyıq. Birinci time-a görə hamısını yaza bilərik. Burada isə feildən sonra ümumiyyətlə zərf kimi istifadə oluna biləcək quantifierlər var ki, onlar artıq kəmiyyət bildirən sözdən çıxıb zərf olurlar. Bunlardan biri much, digəri plenty, digəri a lot, much, plenty, a lot. Bir də elə əsas bunlardır. Bunlar adətən feildən sonra istifadə olunur. A lot of-dan sonra isim gəlməliydi, bundan sonra da isim gəlməli, ona görə cavab olacaq A variantı. 58-ə baxıram, time sayılmayan isimdir. Many cəmlərlə olur olmaz, many cəmlərlə olur. Yenə burada söhbət time-dan gedir, many cəmlərlə olur. A lot-un of-u yoxdur, qaldı bir dənə B variantı. 59-da few-dan sonra cəm isim gəlib düzdür. A little baggage ola bilər, çünki a little sayılmayan isimdir. Few baggages olmalıydı cəmdə. Many baggages olmalıydı, much baggage də ola bilər, çünki sayılmayan isimdir. Cavab 1, 2, 5 olacaq. 60-a baxırıq, many sayılmayan isimlərdə olmalıdır, amma bread sayılır. A few-dan sonra cəm isim gəlir, düzdür. A little bread ola bilər sayılmayan isimlərlə, much bread ola bilər sayılmayan isimlərlə, amma few-dan sonra cəm isim gəlməlidir, bread sayılmır. Cavab 2, 3, 4. 61-ə baxırıq, guess cəm isimdir, a lot of ola bilər, many olar, few olar. Many olar, amma match olmaz. O biri tərəfə baxırıq. But came. Burada feil gəlib birbaşa və cümləmizin ismi guess olduğuna görə deməli cəm isim yazmalıyıq. Əslində bunların hamısı ola bilər, amma məna fərqi var. Burada but deyirəmsə, deməli bir tərəfim inkar olmalıdır. Deyirəm ki, çoxlu qonaqlar dəvət olundu, lakin azı gəldi. Baxın, bir tərəf çox, bir tərəf az olan bir dənə budur. Tərs bir-birinə. Burada hər ikisi çoxlu deməkdir, burada da çoxlu deməkdir, burada da hər ikisi az deməkdir, olmaz. Mənə lazımdır, bat var deyə bir tərəfi təsdiq, bir tərəfi inkar. 62-yə baxırıq. Few-dan sonra dedik, cəm isim gəlir və yadınızdadırsa demişdik ki, fish həm cəm, həm tək isimdir. Yəni, fish həm balıq deməkdir, həm balıqlar deməkdir, ona görə bunu götürə bilərəm. Few piece yox, pieces olmalıydı, cəm olmalıydı. Few colorful t-shirts olmalıydı, səhvdir. A few pairs düzdür. A few sheets düzdür. Cavab 1, 4, 5 olacaq. 63-ə baxıram, yenə a few pairs düzdür. A few short skirt yox, skirts olmalıydı. A few piece yox, pieces olmalıydı. A few pieces düzdür. A few sheep düzdür. Çünki sheep həm qoyun deməkdir, həm qoyunlar. Cavab 1, 4, 5 olacaq. 60-a baxırıq, few freedom olmaz, çünki freedom sayılmayan isimdir, few isə cəmlərlə olur. Few pieces of düzdür. A little soup düzdür, çünki a little sayılmayan isimlərlə istifadə olunur. A little bars olmaz, çünki a little cəmlərlə yox, sayılmayanlarla istifadə olunur. Cavab 2, 3. 65-ə baxırıq, few-dan sonra letters olur. Few-dan sonra drops olmalıydı, yəni cəm isim olmalıydı, təkdir. A little-dan sonra cəm olmaz, heç vaxt sayılmayan olmalıdır. A little-dan sonra sayılmayan gəlib düzdür. Cavab 1, 4 olacaq. 66-ya baxırıq. Few-dan sonra programs cəmdir. A little özündən sonra sayılmayan isim götürüb düzdür. Few-dan sonra cəm olmalıydı. Drop təkdədir, olmaz. A little-dan sonra cəm olmaz, sayılmayan isim olmalıdır. Cavab olacaq 1, 2. 67-ya baxırıq. Rain sayılmayan isimdir, a lot-un of-u yoxdur, many-dən sonra cəm olar, few-dan sonra cəm olar, qaldıq, much və little. Biri çox, biri az deməkdir, hər ikisi sayılmayan isimlərlə istifadə olunur, deməli tərcüm eləməliyik. Deyir ki, the weather has been very dry recently, son zamanlar hava çox quru keçir, deməli çox az yağış yağır, çox yağış yağır deyə bilmərəm, cavab olacaq D variantı. 68-də very little water. What a sayılmayan isimdir deyə little-dan istifadə olunub düzdür. Few-dan sonra cəm olmalıdır, amma news sayılmır, olmaz. Many-dən sonra cəm olmalıdır, traffic sayılmır. Too much-dan sonra sayılmayan olmalıdır, düzdür. Few-dan sonra cəm olmalıdır, düzdür. Cavab 1, 4, 5 olacaq. 69-a baxırıq, trees cəm isimdir. A lot, trees yox, a lot of olmalıdır. Much sayılmayan isimlərlə, olmaz cəmlərlə olmalıdır.
FU-dan sonra cəm isim gəlib ola bilər, mini cəm isim gəlib ola bilər, FU ola bilər. Yəni bunun üçü də ola bilər əslində. Demək ki, burada başqa bir şey var. Baxırıq, boşluqdan əvvələ only var. Only-dən sonra demişik ki, FU olar, ona görə cavab C olacaq. 70-ci testə baxaq. I couldn't buy that car. Söhbət maşından gedir. It cost too... Okay. Burada feildən gedir söhbət. Yəni, maşından getmir. Çünki feilə aiddir burada. Yəni, bayaq dediyimiz kimi, feilə aiddirsə, mütləq zərflərdən istifadə etməliyik. Bunlar da much idi, sonra plenty idi, a lot-du, bir də little-da götürə bilərik. Little, az mənasında. Burada many deyə bilmərəm, çünki zərf kimi demişik. Much gələr, little gələr, plenty gələr, a lot gələr, little da ola bilər. Little az deməkdir, much çox deməkdir. Deyir ki, mən maşını ala bilmirəm, çünki onun dəyəri çoxdur. Həddindən artıq çoxdur, ona görə too much olacaq. 71-də people cəm isimdir. Much ola bilməz. A lot-un of-u yoxdur. Qalan hansı ola bilər? Bu bir tərəfə baxıram, information sayılmayan isimdir. Information sayılmır deyə artikl olmaz. Ən azən dedim, tərkibində ən var deyə olmaz. Çünki o ancaq sayılan tək isimdə olar. Cavab D olacaq. Enough, çünki həm cəm, həm sayılmayanlarla istifadə oluna bilər. 72-yə baxırıq. Başlıqdan sonra cəm isim gəlib, match sayılmayan isimlərlə olar, qalan hamısı ola bilər. Gəlin mənasına baxaq, demək ki, tərcümə istəyir, deyir, I am sociable by nature, deyir, mən təbiətdən, yəni xasiyyətim deyir, sosialdan, like, that's why ona görə də çoxlu dostum var, very many və a lot of olacaq, amma few az dostum var, yəni sosial insansa da niyə az dost olsun, çox olar, cavab 2-3. 73-ə baxırıq, turist cəm isimdir, few cəmlərlə olar, very many cəmlərləndir, a lot of cəmlərlə olar, much sayılmayanlarla, deməli, burada da tərcümə istəyir. This town is a very interesting place to visit, deyir, bu şəhər ziyarət etmək üçün, gəzmək üçün çox yaxşı bir yerdir, maraqlı bir yerdir, ona görə də çoxlu turistlər gəlir, yəni az turist deyə bilmərəm, cavab olacaq 2-3 A variantı. 74-də baxıram, tasty rolls cəm isimdir. Maçdan sonra sayılmayan gəlir, only a little-dan sonra sayılmayan gəlir, only if you ola bilər, a lot of ola bilər, many ola bilər. Baxın, əslində bizdən seçimli variant istəyirsə, iki dənə çoxlu var, bir dənə az var. Deməli, mən iki dənə çoxlunu götürməliyəm, 3-4-ü. Amma 5-i də götürə bilərik, çünki burada heç bir xüsusi bir məna yoxdur. Deyir, granny baked tasty rolls for us. Çox az da düzəltdi deyə bilərəm, çoxlu da düzəltdi deyə bilərəm, amma tərcümə istəyəndə, məsəl üçün, 72-də bayaq qaldıq iki variant arasında, çoxlu-çoxlu, bir dənə də az, yəni üç variant arasında. Təbii ki, seçimi istəyirsə bizdən iki dənə çoxlunu götürməliyik. Amma burada heç bir tərcümə və seçimli yoxdur deyə, üçünü də götürə bilərik, cavab 3-4-5 olacaq. 75-də purple flowers cəmdədir, many ola bilər, a lot of ola bilər. Only a few yəqin ki, olmaz, amma indi mənasına görə dəyişə bilər. Much sayılmayan isimlərlə olur, olmaz. Only little sayılmayanlarla olur, olmaz. Gəlin tərcüməsinə baxaq. Deyir ki, the children picked purple flowers in the garden. Okay, çoxlu da deyə bilərəm, az da deyə bilərəm. Ona görə 3-ü də düzdür. Cavab 1-2-5 olacaq. 76-da wheat buğda sayılmayan isimdir. Və burada da yenə sayılmayan isimə istinad etməlidir və boşluqdan sonra da only gəlibdir. Sayılmır deyə many olmaz, few olmaz və only də gəlibsə a little olmalıdır, deməli cavab B-dir. Çünki few zaten cəmlərlə istifadə olunur, eləcə də little da a olmalıdır, olmaz, çünki only var. 77-yə baxırıq, caviar sayılmayan isimdir. Many olmaz, çünki cəmlərlə olur, little ola bilər sayılmayan, much sayılmayan, much sayılmayan, few cəmlərlə olur. Gəldik bu tərəfə, yenə only var və söhbət xaviyardan gedir. Few olmaz cəm isimlərlə olur, few cəmlərlə olur. Little-ın A-si yoxdur, çünki only var orada, cavab B olacaq. Burada work sayılmayan isimdir, a lot of ola bilər, few cəmlərlə olur, little ola bilər, many cəmlərlə olur, few cəmlərlə olur. Deməli, bizdən tərcümə tələb edir. We had work to do, so we had to ask somebody else to help us. Biz deyir, başqasından bizə kömək etməsi üçün xahiş etməliyik. Demək ki, çox işimiz var. Az işimiz olsa, niyə xahiş edək? Deməli, çox işimiz var ki, xahiş edirik. Cavab olacaq A variantı.
79-a baxırıq. Ink sayın mənisindir, mürəkkəb deməkdir. Burada da only var, yenə ink-ən istinad etməliyik. Many ola bilməz, cəmlərlə olur. If you ola bilməz, burada da only var deyə ink-ə istinad edir deyə little olacaq. Few cəmlərlə olur, many cəmlərlə olur, cavab olacaq C variantı. Traffic sayın mənisindir. Hardly any ola bilər. Hardly any demək olar ki, yox deməkdir. Həm də həm cəm, həm də salmiyyən isimlərlə istifadə olunur. Any, little, salmiyyən istifadə olunur. İsimlərlə istifadə olunur. Ola bilər. Only-nin A-si yoxdur. Few cəmlərlə olur. Much da ola bilər. Gəlin tərcüməsinə baxaq. Deməli, deyir ki, there was traffic on the roads. Çox az trafik var, çoxlu trafik hamısı ola bilər. 1, 2, 5 olacaq cavab. Çünki heç bir xüsusi tərcüməli, bir xüsusi bir şey istəmir bizdən. Hamısını götürə bilərik. 81-ə baxırıq. Progress sayılmayan isimdir. Many cəmlərlə olur. Only-nin A-si yoxdur. Burada da hamısı ola bilər. Çünki xüsusi bir məna kəsb edən cümlə yoxdur. 3, 4, 5 olacaq. 82-yə baxırıq. People cəm isimdir. A lot of ola bilər, much sayılmayanlarla olur. Only-nin A-si yoxdur. Very few da ola bilər. 2 dənə a lot of, 2 dənə many var. Yəni a lot of olsa bu ikisi də olardı. Çox güman ki, heç biri deyil. Çünki 2 variantdır da, yəni ikisi də çoxlu deməkdə olsa hər ikisini götürə bilərdi. Yəqin ki, cavab very few olacaq. Gəlin tərcümə eləyək. Deyir, Jack trained a little, çox az məşq etdi. Ona görə də çox az insan ondan udmağını gözləyirdi. Elə cavab C olacaq. Çünki bu ikisi də eyni şeydir. Olsa ikisindən biri olardı. 83-də cookies cəm isimdir. Ən az sonra tək isim gəlir. Çünki ən var burada. Dedik, esillərdən sonra isim gəlməz. Esillərdən sonra isim gəlməz. Maçdan sonra saymayan isim gəlir. Mordakı həm saymayan, həm cəmləri ola bilər. Çünki həm many, həm də maç deməkdir. 84-də baxıram. Yenə days cəm isimdir. Cəm isim olduğuna görə yenə ən azı təkrarla olur, olmaz. Esillərdən sonra isim gəlməz. Maç sayılmayanlar cavab C-dir. Problems cəm isimdir. İçdən sonra tək isim gəlir. A number of-dan sonra cəm isim gəlir. Sumdan sonra cəm isim gəlir. The number of-u saxlayıram. A lot-dan sonra of gəlməlidir. İndi, the number of-un problemi nədir? A number of çoxlu deməkdir. Sum bir neçə deməkdir. Amma the number of sayı deməkdir. Və sayı demək olduğuna görə burada have yox, has olmalıydı. Yəni, xəbərim tək olmalıydı. Deyir ki, problemlərin sayı deyəndə artıq təkliyi bildirir də bu. Ona görə has olmalıydı. Cavab olacaq 2, 3. Z number of olmaz. Yadınızda belə saxlayın ki, Z number of-dakı T xəbər tək olmalıdır. 86-da students cəm isimdir. Every-dən sonra yalnız tək isim gəlir. Sum gələ bilər, a number of-dan sonra cəm isim gəlir. The number of dedik, o zaman olar ki, burada have yox, has olsun, yəni xəbərim tək olsun, ona görə olmaz. İçdən sonra da tək isim gələr, cavab 2, 3 olacaq. 87-yə baxırıq. News programs cəm isimdir. Too many ola bilər, much sayılmayan olur. Only a little, bu sayılmayan isimlərlə olur. Few cəmdir, several cəmdir. Cavab 1, 4, 5 olacaq. 88-də furniture-dən yox, furniture shops-dan gedir söhbət, yəni mebel mağazasından. Ona görə too many ola bilər cəm isimlərlə, much sayılmayanlarla olur, only a little sayılmayanlarla olur, few ola bilər, several da ola bilər. Həm deyə bilərəm ki, çoxlu mağaza var, həm də deyə bilərəm, az mağaza var. Yəni, 1, 4, 5 olacaq cavab. Çünki xüsusi mənat kəsb edən bir tərcüməsi yoxdur. Deyir, hansı variantı səhvdir? A beautiful glass. Gözəl bir şüşə. Yəni, burada şüşədən gedir çox güman ki, söhbət. Niyə? Çünki glass sözünün ilkin mənası şüşədir. Amma burada stəkan kimdə gedə bilər. Gözəl bir stəkan. Düz götürə bilərik. Bizdən səhif istəyir. Yəni, bunu düz götürə bilərik. Səhif istəyir bizdən. A little boy ola bilər. Çünki a little bilirsiniz ki, həm balaca deməkdir, həm az deməkdir. Özündən sonra sayılmayan isim gəlirsə, az deməkdir, bu zaman little dolar, a little dolar. Amma özündən sonra tək isim gəlibdir, məsələn, baby. Baby sayılan tək isimdir deyə, a little baby, bir balaca uşaq. Bu da babies olsaydı, little babies-dir deyə bilərdik, balaca uşaqlar. Yəni, səhv olmazdı. Interesting works deyə bilərik, çünki works burada əsər mənasında istifadə oluna bilər, maraqlı əsərlər.
Many times-a deyə bilərəm, çünki times-ın bilirsiniz ki, bir mənası da dəfə deməkdir. Çoxlu dəfələr, bir neçə dəfə ola bilər. Amma de ola bilməz, çünki many sayılmayan isimlərlə istifadə olunur. Amma homework cəmi isimlərlə istifadə olunur many. Amma homework sayılmayan isimdə ona görə səhvdir. Bizdən də səhv istəyir, cavab dedir. Yenə bizdən səhv istəyir. Many times bayaq dedik ki, dəfə mənasında ola bilər. Interesting work. Burada iş mənasında sayılmır deyə heç nə olmaya bilər, düzdür. A little house, bir balaca ev deyə bilərəm. Beautiful glasses, gözəl eynək deyə bilərəm. Amma many housework deyə bilmərəm, çünki necə homework sayılmırsa, housework da sayılmır. Çünki tərkibində elə work var, ona görə sayılmır. Və many də cəmlərlə istifadə olunur. 91-də patience, səbir deməkdir, sayılmayan isimdir. A few cəmlərlə olur, a lot of həm cəm, həm sayılmayanla olur, götürə bilərik. A little sayılmayanlarla olur, götürə bilərəm. A lot of-u yoxdur, few cəmlərlə olur, cavab 2-3 olacaq. 92-də a few job application, yox, applications olar. Few job applications düzdür, few raindrops düzdür, cəmlərlə olur. A few raindrops olmalıydı, cəmlərlə 2-3 olacaq. 93-də düzgün cavabı seçin deyir. Few-yə görə boxes cəmdədir, düzdür. Few-yə görə box yox, boxes olmalıydı. Few-yə görə leaf yox, leaves olmalıydı. Few-yə görə leaves olub, düzdür. Cavab 1-4. 94-də baxırıq. Documents cəm isimdir. A lot of-u yoxdur. Much sayılmayanlarla olur. Burada da of them var. Onların, yəni dokumentlərin deyirəmsə, a little olmaz. Few of them, a few of them, okay. Burada only var deyə, a few of them olacaq, cavab 7. Only olmasa few-nə götürə bilərdik. 95-də experience-də səhv etmirəmsə, sayılmayan isimdir, many cəmlərlə olur. Much ola bilər, a lot-un of-u yoxdur. 1, 3, 5 ola bilər, çünki xüsusi tərcümə edən heç bir şey yoxdur. Enough, a little və yaxud da much. Üçü də sayılmayan isimlərlə istifadə olunur. Okay, devam edək. 96-ya baxaq. Practice sayılmayan isimdir. Enough götürə bilərik. Çünki enough sayılmayan isimlərlə olar. Many cəmlərlə olmalıdır. A lot-un of-u yoxdur. A few-nun of-u, daha doğrusu, a few özündən sonra cəm isim tələb edir. Cavab olacaq 1-3. 97-də countries cəm isimdir. Cəmdir deyə a little olmaz, much olmaz, a lot-un of-u yoxdur. Only-dir deyə a few olacaq. 98-də yesterday Jane hardly ate anything at all means deyir ki, demək olar ki, heç nə yemədi. O deməkdir ki, çox az yedi, very little. Çünki burada feildir, ate. Və feilə aid olmalıdır, bayaq dedik ki, ya burada a lot olmalıdır, ya plenty, ya much, ya da little. A lot, plenty, much, üçü də çox deməkdir, amma little az deməkdir və bunlar zərfdir. Bunlar quantifier kimi istifadə olunmur, feildən sonra istifadə olunurlar. A lot olmaz, çünki mənasla uyğun gəlmir. Burada deyir, demək olar ki, heç nə yemədilər. Bilirik də, hardly olanda cümlə inkar sayılır, yox deməkdir. Much çox yedilər, yenə olmaz. Enough kifayət qədər olmaz. Too much da həddindən artıq çox yedilər olmaz. Çox az yedilər, cavab olacaq B variantı. Eynən 99-da elədir. Hardly earn anything, demək olar heç nə qazanmır. Onda olacaq very little. Enough kifayət qədər qazanır, çoxlu həddindən artıq qazanır, lap çox qazanır. Çox qazanır olmaz. İzə baxırıq. Sorts cəmdə olan isimdir. So many ola bilər. Çünki many-dən sonra cəm isim gəlir. So little-dan sonra sayılmayan gəlir olmaz. Only a few ola bilər. Much-dan sonra sayılmayan isim gəlir. Too many ola bilər. Cavab 1, 3, 5 olacaq. 101-ə baxırıq. A lot of juice ola bilər. Much bottles olmaz. Çünki bottles cəmdə much sayılmayanlarla istifadə olunur. Bəs deyəcəksiniz ki, burada juice var. Biz of varsa, həmişə əvvələ baxırıq. Of varsa, bu tərəf başqa yerdir, bu tərəf başqa yerdir. Söhbət juice-dan yox deyir. Butulkalarla meyvə şirəsi. Söhbət butulkadan gedir. Ona görə of varsa, yəni həmişə əvvələ baxın. Much bottles ola bilməzdi. A little juice ola bilər, çünki a little sayılmayanlarla istifadə olunur, a few cəmlərlə istifadə olunur. Burada da much juice-a aiddir, düzdür. 1, 3, 5-di cavab. 102-yə baxırıq. Salt tools deməkdir, sayılmayan isimdir. Very few cəmlərlə olur, many cəmlərlə olur. Daha sonra qalan hamısı ola bilər, çünki some həm cəmlərlə, həm sayılmayanlarla, eləcə də more.
Həm cəm, həm sayılmayan olur. Only little sayılmayan, little sayılmayan cavab 1, 4, 5-dir. 103-ə baxırıq. Only a little nations olmaz. Çünki nations cəm isimdir. Only a little sayılmayanlarla olur. Only a lot of olmalıdır. Ən azından olmaz. Only a few olmalıdır. Only a few nations düzdür. Çünki a few-yə görə də nations cəmlənibdir. Only little nations olmaz. Çünki sayılmır. Only sayılmayanlarla istifadə olunur. Amma nations cəmdə cavab D olacaq. 104-ə baxırıq. Maçdan sonra cəmsim gəlməz. Sayılmayan gəlməlidir. Main-dən sonra cəmsim gəlib düzdür. A few-dan sonra cəmsim gəlib düzdür. A little-dan sonra sayılmayan gəlməlidir. Düzdür. Several-dan sonra cəm gəlməlidir. Olmaz. Cavab 2, 3, 4 olacaq B variantı. 105-ə baxırıq. A little-dan sonra sayılmayan isim düzdür. Many-dən sonra cəm isim düzdür. A few-dan sonra cəm isim düzdür. Maçdan sonra sayılmayan gəlməlidir, amma ring cəmdir. Several-dan sonra cəm gəlməlidir, amma sub sayılmır. Cavab 1, 2, 3 olacaq. 106-ya baxaq. Magazines cəm isimdir. Some more həm cəm, həm sayılmayanla istifadə oluna bilər. A lot of yoxdur. Some azədə ola bilər, çünki azədən sonra da həm cəm, həm sayılmayan gəlir. Maçdan sonra sayılmayan gələ bilməz. Daha doğrusu, cəm gələ bilməz, ancaq sayılmayan gələr. Ən azərində əni var deyə tək isim olmalıdır. Cavab olacaq 1-3. 107-yə baxırıq. Poems cəm isimdir. Most of these sözündən sonra cəm isim tələb edir, düzdür. Bu sözündən sonra cəm isim tələb edir, düzdür. Only-nin A-si olmalıydı, səhvdir. Every-dən sonra tək isim gəlməlidir. Z sözündən sonra cəm gətirir, düzdür. Cavab 1, 2, 5 olacaq. 108-ə baxıram. Ay, sorry. Okey, 108-ci testimizə baxaq. Deməli, very few friends. Friends cəmdir deyə few-nə istifadə olunub, düzdür. Patience sayılmır, little-nə istifadə olunub, düzdür. Very-dən sonra dedik, eyan olmaz. Very-dən sonra eyan olmaz. Cavab 1-2 olacaq. 109-a baxırıq. Time sayılmayan isimdir. A lot-dan sonra of olmalıdır. Few cəmdir, few cəmdir, many cəmdir, little ola bilər. People cəm isimdir. Deməli, a lot-dan sonra of olmalıdır. Maçdan sonra sayılmayan işlənir. Deməli, burada few, a few ikisi də çox az deməkdir. Gəl tərcümə eləyəkdir. It's a secret, so very, very var burada. Yerdən sonra a gəlməz. People know about it. Deyir, bu bir sirdir. Ona görə də çox az insan bunu bilir, so few olacaq, very few olacaq. Çox insan bilirsə, bu necə sir ola bilər. 111-də Pierce cəm isimdir. Only var burada, ona görə only a few olacaq. 112-də apricot trees var. Only-dən sonra e olar. Match cəmlərlə yox, sayılmayanlarla olur. A little sayılmayanlarla olur. A lot of olmalıdır. Cavab nə olacaq? Çünki no dedik həm cəm, həm sayılmayan, həm təklə istifadə oluna bilər. English books-dan gedir söhbət. Match sayılmayanlarla olur. A lot of yoxdur. A little sayılmayan. Only-nin A-si yoxdur. Only if you olmalıdır. Cavab D olacaq. People və some var burada. Əsillərdən sonra dediyi isim gəlməz. Ən azərin tərkibində ən var deyə cəm gəlməz. Maçdan sonra sayılmayan gəlməlidir. Else-dən sonra isim gəlməz, cavab mor olacaq. 115-də people cəm isimdir və cümlədə zən var. Bayaq dedim ki, zən varsa həmişə müqayisə olmalıdır. Ona görə cavab elə D olacaq. Çünki maç onsuz sayılmayandır. Eloto adi dərəcə, meyni adidir, few adidir. Zən varsa fewer olacaq. Yəni zən varsa müqayisə dərəcəsi olmalıdır. Few-nun müqayisəsi fewerdir. Many maçın müqayisəsi mordur. Little-ın müqayisəsi less-dir. Yəni, bunlardan birini axtarmalıyıq variantda. 116-ya baxırıq. Have some more coffee, there is still. Okey, söhbət coffee-dən gedir, çünki cümlədə isimimiz budur. Many olmaz, few olmaz, cəmlərlə olur. Coffee sayılmır, a few olmaz. Verdən sonra an olmaz, cavab iyi olacaq. Friends cəm isimdir, maç sayılmayanlarla olur. A lot-un of-u yoxdur, else-dən sonra isim olmaz. İnkardan sonra sam gəlməz, cavab olacaq many. 118-ə baxırıq. From this article you will learn about. Okay.
You will learn many about the difference in the meaning of. Okay, burada fail gəlib deyə. Fail'ə görə bayaq dedik ki, işlənə bilər. Much, plenty, a lot və little. Ona görə B olacaq. Çünki burada isim yoxdur və fail'ə aid olmalıdır, zərf olmalıdır. A lot of'dan sonra isim gəlməlidir, many'dən sonra isim gəlməlidir, where'dən sonra ümumiyyətən A olmaz, if'dən sonra isim gəlməlidir, cavab B'dir. Yenə burada cümlədə isim cəm isimdir, maç sayılmayan, elotun ofu yoxdur, only'nin A'si yoxdur. Ya bu olacaq, ya bu deməli tərcümə istəyir. It's good that people give money to charity. İnsanlar deyir, xeyirxahlığa pul verirsə, bu yaxşıdır. Yəni, çox insan xeyirxahlığa pul verirsə, deyə bilmərəm də, az insan xeyirxahlığa pul verirsə, bu yaxşıdır. Çünki few demək olar ki, yox deməkdir, yəni yox dərəcəsində az insan. Glasses jammed. Maç olmaz, maç olmaz. Orada da yenə glasses var, only var. Deməli, only if olacaq. Cavab C-dir. A lot'un of'u yoxdur. A little'da cəmlərlə yox, sayınmayanla istifadə oluna bilər. What a sayınmayan isimdir. Deməli, burada many'dən, few'dan başqa hamısı ola bilər. Digər tərəfdə də yenə söhbəti what'dan getdiyinə görə many olmaz. Bir də inkar var deyə some olmaz, in olacaq. Çünki inkardan sonra gəlir eni, amma sam inkardan sonra gələ bilməz. Yenə luggage olmaz, çünki luggage sayılmayan isimdir, enlə olmaz, mini cəmlərlə olur, luggage sayılmır. Eni ola bilər, həm də burada inkar var. Maç ola bilər, sam olmaz, çünki inkar var. S ilə D arasında qaldıq, getdi o biri tərəfə. Just few yox, just a few bags olacaq, çünki bayaq dedik ki, just elə only-ə bərabərdir. Necə only-dən sonra if you a little gəlirsə, just-dan sonra da if you a little gəlməlidir. 123-ə baxırıq. Yellow pairs cəm isimdir. So much sayılmayan, a little sayılmayan, enough həm cəm həm sayılmayan, many cəm. Cavab 3-4. 124-ə baxırıq. Lemon juice sayılmayan isimdir. Burada da more time. Okay, yenə sayılmayan isimdir. Lemon juice sayılmır deyə if olmaz, few olmaz, many olmaz. Cavab ya a little olacaq. Adding a little olar yəqin ki, I need a little more. Həm də burada müqayisə dərəcəsi var. Müqayisədən əvvəl a little gələr. Cavab olacaq y. How many pages cəmdədir deyə s-lərdən sonra cəm gəlməz. Maç sayılmayanlarla olur. S-dən sonra cəm gəlməz. İsim gəlməz ümumiyyətlə. Ən az ədədə ən var deyə bundan sonra təksim gəlməlidir. Cavab iyi olacaq. 126-da books cəmsimdir. Maçdan sonra sayılmayan gəlir. Many düzdür. Any inkardan sonra gəlir ola bilər. A lot-un da of-u yoxdur. 2-3 olacaq. 127-də few-ya görə signs olub düzdür. A little-a görə lumps var, off var. Burada əvvələ baxmalıyam. Lumps cəm ola bilməz. Few-ya görə mailbox yox, mailboxes olmalıdır. 4-dədəki a little soup a little-a aiddir. Ona görə 1-4 düzdür. 128-də few-dan sonra cəm olmalıdır. Soup sayılmır. A lot of-dan sonra cəm ya sayılmayan düzdür. A lot of-dan sonra cəm ya sayılmayan ola bilər. Çünki enerji sayılmayan isimdir. Amma a few power station yox, stations olmalıydı. Cavab 2-3 olacaq. 129-da songs cəm isimdir. Yəni burada da çox güman ki, ondan gedir söhbət. Maç sayılmayanlarla olur. Maç sayılmayanlarla olur. Elotun ofu yoxdur. Burada da veridən sonra eyən gələ bilməz deyə cavab olacaq Y variantı. 130-a baxırıq. What can you tell me about it? Okay, sual sözlərindən və törəmələrdən, yəni somebody, anything, everybody və s. kimi sözlərdən sonra bunlara törəmə deyirlər. Adətən else gəlir. More-dan sonra isim gəlməlidir, yəni boşluqda ola bilməz. What else olacaq? Burada da yenə information isimdir deyə demişik ki, else-dən sonra isim gəlməz. Deməli, A, Y, B çıxdıq, qaldıq S ilə D arasında. Qaldıq, deməli, sonuncular else və more gəlməsi. Yenə burada pieces, yəni isim gəldiyinə görə və ismim cəm olduğuna görə F olacaq. Else-dən sonra dedik ki, isim gəlməz. Cavab olacaq D variantı. Yotsupra baxaq, I am thirsty, I would like. Çox susuzam. Biraz çay istəyirəm, ola bilər. Samdan sonra cəm də gələr sayılmayanda. More cup yox, of var burada deyə cups olmalıydı, səhvdir. Az cup yox, cups olmalıydı. Çünki az edən sonra ya cəm ya sayılmayan gələr.
Ənaziyədən sonra tək isim gəlib düzdür. Ekapovdu da düzdür. Cavab 1-4-5 olacaq. 132-yə baxırıq. Paper Simon isimdir. Maç olur düzdür. Several'dan sonra cəm olur. Çünki off var burada düzdür. Many'dən sonra cəm gələr. Paper sayılmır. Several'dan sonra cəm gələr. Sheets olar. Çünki off var burada. Few'dan sonra da cəm isim gələr. Papers olardı. Ona görə zaten paper de sayılmır. Ona görə biz onu cəmiyə də bilməliyik. Cavab 1-2 olacaq. Y variantı. 133-də questions cəm isimdir. Maç olmaz. Elotun ofu yoxdur. Bu tərəfdə də yenə söhbət questions-dan getdiyinə görə a little olmaz. Cavab ya olacaq. A ya olacaq. B. Burada but var. İnkarlaşdırmalıyıq bir tərəfini. Yəni bir tərəfi çox, bir tərəf az deməliyik. Burada hər iki tərəfi çox da olmaz. Cavab yəqin ki B-dir. Deyir, many çoxlu suallar qaldırıldı. Lakin çox azına, azı müzakirə olundu. 134-də suggestions cəm isimdir. Maç olmaz, sayılmayanlarla olar. A lot olmaz, ofu yoxdur. Qalan hamısı ola bilər. Burada da yenə suggestion-dan gedir söhbət. Yəni cəmlərlə olan olmalıdır. A little olmaz yenə. But varsa, bir tərəfi inkar mənada olmalıdır. O da olacaq A. Bir tərəfi çox, bir tərəfi az mənasında. 135-də money sayılmayan isimdir. Many olmaz, many olmaz. Burada yenə money sayılmayan isimdir. Few olmaz. Deməli, qaldıq A-yla C arasında. Burada da feildən sonra dedik ki, A lot of gəlməz. A lot of özündən sonra isim tələb edir. Cavab C-dir. Çünki feildən sonra gələn quantifier artıq zərf olur. Bunlarda 4 dənəsi ola bilər. Plenty, much, a lot, bir də little. 136-ya baxaraq. He has done his translation better. Okay. Ya sadəcə better olacaq. More better olmaz. Çünki more da müqayisədir, better də müqayisə. İkisi yan-yana gəlməz. Much better ola bilər. O bir tərəfdə də mistakes cəm isimdir. A lot of ola bilər, more da ola bilər. A little olmaz, çünki cəmlərlə istifadə olunur. Fewer də olmaz, çünki burada müqayisəlik heç nə yoxdur. He has done his translation better this time. There are a lot of mistakes. Okay. There are, elə cavab olacaq, D variantı tərcümə ilə. Deyir ki, çünki more olanda çoxdur. Deyir ki, çox yaxşı elədi indiyənə kimi tərcüməni. Çox az səhifi var. Demək olar ki, lapas səhifi var. Cavab olacaq D variantı tərcümə ilə. 137-də bu da baxırıq ki, isim yoxdur. Birbaşa xəbər gəlibdir. Dedi ki, sual sözlərindən və törəmələrdən sonra adətən else gəlir. Ona görə more olmaz. Moredan sonra isim gəlməlidir. Cavab else ola bilər. Baxırıq, burada da yenə D ola bilər. More ola bilməz. Sonra, o biri tərəfə baxıram, stations cəm isimdir. Dedik ki, ənazədən sonra tək isim gəlir, ənazədən sonra tək isim gəlir, hamısını çıxdıq. Yəqin ki, cavab deyilir, başqası uyğun gəlmir. Burada da yenə törəmə var, baxın, navaya. Ondan sonra S gəlib, düzdür, cavab deyilir. 138-ə baxırıq, days cəm isimdir. Və cümlədə zən var. Dedik ki, zən varsa, ya more, ya fewer, ya less. Və isim də cəmdir deyə less olmaz, few olmaz. Bunlardan üçündən biridir. Digər tərəfdə də yenə zən var. İsmimizdə cəm desə də, deməli, more olacaq. Çünki few müqayisədə olmaz, adidə olmalıdır, many də olmaz. 139-a baxırıq, passengers cəm isimdir. Maç olmaz, sayılmayanlarla istifadə olunur. Qalan hamısı ola bilər. Digər tərəfə baxıram, woman var, yəni cəm isim var. Else olmaz, isimdən sonra gəlməz. İsimlərdən sonra isim gəlməz, yenə S-dən sonra isim gəlməz. Cavab oldu B variantı. 140-a baxırıq. Burada money and friend. Money sayılmır. Some sayılmayanla olar, little olar, no olar, hamısı olar. Friend isə tək isimdir. Yəni, nə cəm deyil, nə sayılmayan deyil, tək isimdir. F-dən sonra cəm gələr, matchdan sonra sayılmayan gələr, F-dən sonra cəm gələr. A lot of-dan sonra ya cəm, ya sayılmayan gələr. Heç biri də yoxdursa da, deməli, C olacaq. No-dan sonra da həm cəm gələr, həm də sayılmayan isim gələr. 141-ə baxırıq. More var burada. A few more olmaz. Much more olar. Çünki more-dan əvvəl ya a little olar, ya much olar, ya heç nə olmaz. Müqayisə dərəcəsindən sonra. A little ola bilər, little olmaz. Much olar, ya da heç nə olmaz. O biri tərəfdə də can you give me much more of that apple jam? I liked it. Okey, burada da fail var, deyə mən onu çox xoşlayıram, very much olacaq.
biraz daha deyir artıq verə bilərsə, mən onu çox sevirəm. Çünki Elotovdan sonra isim gəlməlidir, Mindən sonra isim gəlməlidir, amma burada isim yoxdur. Və feildən sonra gəldiyinə görə veri maç olacaq. 142-yə baxırıq, quite a quiet street düzdür. Çünki quiet özündən sonra article tələb edir, əgər sayılan tək isimdirsə. Burada quiet tamamilə deməkdir, bu da quiet sakit deməkdir. Sakit, sondakı t-dan yadınızda saxlayın ki, sakitdir, quiet. Burada sondakı e-dən yadınıza saxlayın ki, tamamilə, çünki tamamilə ə-e, quite t sakit, yəni belə yadınızda qalsın. İkinci də birinci düzdür, ikinci də enough quiet streets düzdür, çünki enoughdan sonra ya cəm olar, ya sayılmayan. Üçə baxırıq, a quiet streets olmaz, çünki a article təklərlə işlənir, quiet streets cəmdir. Raza a quiet ya da a raza quiet olmalıdır, çünki raza ya özündən əvvəl ya sonra yan artikli qəbul edir, streetdə sayılır deyə düz götürmürük. A quiet streets olmaz, çünki e varsa streets niyə olsun, cəm